Amma bəzən valideynlər çöpçüyə müraciət edirlər. El arasında buna yad cisim çıxaran da demək olar. Bəzən çıxardırlar. Mən inkar eləmirəm. Yəni yad cisimi burundan üfürməklə, hansı ki burunda qalıbsa, burunullahda qalıbsa, onu çıxartmaq mümkündür. Yəni təzyiqlə üfürür, çıxarda bilir. Amma bəzən valideynlər iddia edir ki, bizim yanımıza gələndə uşağın boğazına böyük ölçülü bir ət parçası çıxdı. Nə bilim, iri ölçülü bir meyvə çərdəyi çıxdı. Bu biraz qeyri-real görsənir. Siz inanırsınız ki, mən eşitmişəm, hətta qəpik belə çıxarırlar. Yəni bu mümkündür. Qəpik əgər qida borsunun girəcəyində pərçimlənib qalmırsa, çıxartmaq mümkündür. Yəni burada çöpçünün o üfürüb çıxartma mexanizmi, o mexanizm budur. Yəni üfürür təzyiqdən, yad cisim çıxır. Əgər qəpik daha çox qaldığı nahiyə qida borsunun girəcəyidir. Qida borsunda qalan qəpiyi çöpçünün çıxartmağı qeyri-realdır. Təhlükəli an nədir? Çöpçüyə arxayınçılıq gətirib bizim uşağımızı əməliyyat masasına belə uzandıra bilər. Eynən, olubdur. Law praktikasında çox olubdur. Bəzən yuxarı tənəfüs yoluna qalan qida qalığı və yaxud qeyri-qida qalığı üfürməklə olubdur ki, nəfəs borsuna düşüb. Hətta boğulma belə ola bilər. Bəli, ani olaraq boğulma, asfiksiya halına, yəni həyatı bir belə deyək də, ölümlə nəticələnə bilən bir hala gətirə bilər ki, o anda artıq həkim müdaxiləsi qaçınılmazdır. Yəni, mən də təbii ki, tövsiyə edirəm, əgər yad cismə şübhə varsa, lor həkimə müraciət olunsun.